Salam dostlar, hər vaxtınız xeyir olsun, sizin meyvəli terminalın qarşısına salamlayıram. Gəldim, çatdım Allahın izni ilə Volvamız 2014-cü ildir 865 min kilometrdə Almaniyadan çıxmışam, 870 min də hal-hazırda Bakıdayam. Tam full salondur. 3 pilləli zaslunkası var. Volvo 460'dır, ton yarım baklandı, təkərlər 60-70%'dir. Ramasını da göstərə bilərəm sizə. Adbul ramanın ortasındadır, akkumulyatorlar ramanın arxasındadır. Bu bak ton yarımdır, o birisi bak 500 litredir. 1 ton 500 litre dizel çəniyləndir. Prinsipimiz Krondur 2015'dir, çadırında bir dənə çapığı cızığı yoxdur, təkərləri də 60-70%'dir, dingili də var. Arxasından çəkib sizə göstərirəm. Meyvəli terminalın qabağındayım, istəsəniz zəng edə bilərsiniz. Telefon nömrəm profildə var. Ramasını da qoy göstərim sizə. Orijinal Torosu inandı. Bu da ramasıdır. Təkərlər qeyd elədiyim kimi 60-70%'dir. Dingilləndi. Çadırında bir dənə çapığı cızığı yoxdur. Volvada akkumulyator arxasındadır. Adbul kabinkanın arxasındadır. Bu birisi bakta 500 litredir. Cəmi ton yarım tutur. Volvo 460'dır. Bu da ramasıdır. Bin kodu rahat oxunur. Stayaşı kondisioner işləyir. Ərzaq xaladeniki işləyir. Özünün kondisioneri buz kimi işləyir. Bir dənə işləməyən detalı yoxdur. Birbaşa adınıza, yəni heç bir əziyyət çəkmirsiniz, nə qayıya gedirsiniz, nə gömrüyə gedirsiniz, heç bir əziyyət çəkmədən birbaşa adınıza cəmi 57 min euroya. Bilirsiniz ki, euronun kursu da düşüb, hamı elə avtomatik 2 manata hesablayır, 2 manat deyil, 1 manat 80 qəpiyə düşüb euro, yəni cəmi 57 min euroya. Birbaşa texpasport sizin adınıza. Nə sualınız olsa, maşının terminalın düz qarşısındadır, şlaqbaumun yanındadır, elə birinci Volvo dayanıb. İstədiyiniz zaman zəng eləyə bilərsiniz, gələrəm açaram, baxarsınız.